Bugün oyunun iştirak ərzəsində yer almırlar. Uzun ötürmə irəli Ramil Şeydayev və Qarabağ hesabı açır. İmkanı indi yarana bilər Bəhruz Qurbanlı. Toral Bayramov yerli ötürmə Aday və gol! Futbolçu meydanda Cedric Badol'dan əla hərəkət. Badolo ötürməsi Ramalingom topu saxladı Səbuhi və gol! 2-1. Addaydan əla ötürmə offside yoxdur. Aleksey Kaşık sürəti yığır. Kaşık cərimə meydançasında ötürməsini verir və 3-1 amma indi. Və Elvin Bayramov mərkəzə göstərir offside. Sənan cərimə meydançasında aldadıcı fəndlər silsiləsi. Sənandan yerli ötürmə Rüstəm Əhmədzadə və gol! 3-2. Adday çəkdi sağına, ötürməsini verdi. Ramil Şeydayev yerli ötürmə, Kaşık topu saxladı. Kaşık! 4-2. Qapı qarşısında Ninkoviçin ötürməsi, biz Karavaynadan öncə müdafiəçilər topa çatdı. Ramalingom topu saxlasa təhlükəli ola bilər. Saxlayır. Daha bir zərbə. Emin Mustafayev və gol! 3-4.